baba, xoş gördük. Bir yaxınlaş bizə. Təzə ildə uğurlar arzulayıram. Bütün Azərbaycan millətinin bayramını təbrik edirik. Bayramınız mübarək. Deyib gülür bəşərimiz yeni ildə, zərrə də yox kədərimiz yeni ildə. Həmişə bir yerdə bir bayramları bir keçirdirik. Cəmiyyətin gördüyü işlərdə həmişə biz fəal iştirak edirik. Daha vaxt lazım olur, çağırırlar, kömək edirik. Həmişə Azərbaycanda əmin amanlıq olsun. Əziz tamaşaçılar, 2018-in məhz Niyaqara şəhərində bax, elə həm yerli əhali, həm də ki, həm yerlərimiz belə gözəl atəşfəşanlıqla qarşıladılar. Uğurlu olsun, təbrik edirəm.